Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Biləsuvar rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində ümumilikdə 11 kilogramdan artıq çəkidə müxtəlif növ narkotik vasitə və patı şüşə kimi tanınan psixotrop maddə aşkarlanaraq qanunsuz dövriyyədən çıxarılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Biləsuvar rayon polis şöbəsinin əməkdaşlarının daxil olmuş məlumat əsasında keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən Bakı şəhər sakinləri Fatimə Babayeva, Nicat Tağıyev və Aylin Mirzəyev sonuncunun idarə etdiyi VAZ-2106 markalı avtomobillə Biləsuvar rayonu ərazisində saxlanılıblar. Keçirilən baxış zamanı Fatimə Babayevanın əlində olan idman çantasının içərisində ayrı-ayrı plastik qablarda 8 kilogramdan artıq heroin, 2 kilogram 70 gram tiryək, 1 kilogram 100 gram patı, şüşə kimi tanınan psixotrop maddə, metamfetamin, 270 gram qurudulmuş marihuana, bir ədəd bıçağa bənzər kəsici alət aşkarlanaraq götürülüb. Araşdırma zamanı məlum olub ki, həmin şəxslər narkotik vasitəni sosial şəbəkə vasitəsilə xarici ölkələrdən birinin vətəndaşı vasitəsilə əldə edib və Bakı şəhərinə aparmaqla orada satışını və ayrı-ayrı şəxslərə çatdırılmasını təşkil etməliymişlər. Faktla bağlı zəruri istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir. Bugün Bakı Apellyasiya Məhkəməsinin qərarı ilə Müsavat Partiyasının fəalı Tofiq Yaqublu azadlığa buraxılıb. Bu barədə onun qızı Nigar Həzi məlumat verib. O bildirib ki, Tofiq Yaqublunun ev dustaqlığı həbs qəti imkan tədbiri ləğv edilib. Həmçinin cəzasının çəkilməyən hissəsi 2 il 6 ay sınaq müddəti tətbiq olunmaqla dəyişdirilib. Bildirək ki, Tofiq Yaqublu 2020-ci ilin sentyabrın 3-də Nizami rayon məhkəməsinin hakimi Nəriman Mehdiyevin hökmü ilə 4 il 3 ay müddətində azadlıqdan məhrum edilmişdi. Hökmə etiraz olaraq aclıq aksiyası keçirdikdən sonra sentyabrın 18-də ev dustaqlığına buraxılmışdı. Yeni növ koronavirus infeksiyasının delta ştammı alfa ştammından 2 dəfə çox yolucudur. Bunu Səhiyyə Nazirliyinin baş infeksionisti Təyyar İbrazov Nazirliyin Instagram hesabında immunitet və peyvənd sertifikatı mövzusundakı çıxışı zamanı deyib. O bildirib ki, delta ştammı ilə yoluxan bir xəstə 5-6 nəfəri yoluxdura bilər. Bu, alfa ştammının yoluxuculuğundan 2 dəfə çoxdur. Delta ştammının inkubasiya dövrü qısadır. Klinik əlamətlərdə də bir sıra fərqlər mövcuddur. Delta ştammı digər respirator virus xəstəliklərinə daha çox oxşuyur, əsasən baş və boğaz ağrıları ilə müşahidə olunur. Bəzən mədə bağırsaq pozuntusunun da olduğunu qeyd edirlər. Delta variantı ilə yoluxduqdan bir müddət sonra xəstədə klassik koronavirusdan daha çox ağırlaşmanın olması yalnız müşahidələrdə. Bununla bağlı hələ ki dəqiq məlumat yoxdur. Onu da qeyd edim ki, peyvənd olunmayanlar xəstəliyi ağır keçirə bilər. Peyvənd koronavirusdan 100% qorunmasa da yoluxma baş verdikdə xəstəliyi ağır keçmir, deyə Təyyar Eyvazov bildirib. Gürcüstan polisi paytaxtda jurnalistlərə qarşı zorakılıqda iştirak etmiş daha 2 gənci saxlayıb. Gürcüstanın Daxili İşlər Nazirliyinin verdiyi məlumata görə, saxlanılan şəxslər iyulun 5-də Rustaveli prospektində xidməti vəzifəsini yerinə yetirərkən TV Pirveli telekanalının operatorunu sözlə və hərəkətləri ilə təhqir edib. Bundan əlavə təqsirləndirilən şəxslərdən biri Kaşveti adlı kilsənin yaxınlığında sadə vətəndaşı da fiziki hərəkətlə təhqir edib. İnsidentlərlə bağlı cinayət işi başladılıb. Davam edir. Nazirliyin məlumatına görə 5 iyun hadisələri ilə bağlı 23 nəfərin şəxsiyyəti müəyyən edilib və onlar saxlanılıb. Xatırladaq ki, Tbilisi Pride qeyri-hökumət təşkilatı və onu dəstəkləyən aktivistlər iyulun 5-də LGBT cəmiyyətinin hüquqlarının müdafiəsi üçün həmrəyli yürüşü keçirməyi planlaşdırırdı. Lakin etirazçıların aksiyası daha sonradan qarşı durmaya çevrilib. Ölkənin Daxili İşlər Nazirliyinin məlumatına görə 55 zorakılıq faktı qeyd alınıb ki, bunların da 53-ü kütləvi informasiya vasitələri nümayəndələrinə qarşı olub.
Ermənistan hökuməti Qarabağdakı separatçılara əlavə 7,3 milyard dram, təxminən 14 milyon dollar yardım ayıracaq. Bu barədə qərar Ermənistan Nazirlər Kabinetinin iclasında qəbul olunub. Bu vəsait hesabına 130 dollarlıq müavinətlərin verilişinin davam edəcəyi bildirilib. İclasda çıxış edən Ermənistan baş nazirinin müavini Miqir Qriqoryan, ümumilikdə Qarabağdakı ermənilərə 61,8 milyard dramın ayrıldığını və bu vəsaitin il ərzində 84 milyard drama, təxminən 163 milyon dollara çatdırılacağını bildirib. Bununla bərabər, Ermənistan hökumətinin yaxın 3 ildə Qarabağda ev tikintisinə 52 milyard dram, təxminən 100 milyon dollar verəcəyi vurğulanıb. Eyni miqdarda vəsaitin Hayastan fondundan da ayrılacağı qeyd edilib. Erməni ordusu 2-ci Qarabağ müharibəsindəki məğlubiyyət şokundan tədricən qurtulur, amma yenidən Azərbaycanla sərhəddə müxtəlif hərbi təxribatlar əl atır. Bunu Milli Müdafiə Jurnalının baş redaktoru, tanınmış hərbi ekspert İqor Karaçenko özünün Telegram kanalında bildirib. Qarabağ bölgəsində fəaliyyət göstərən qanunsuz erməni silahlı qruplarının da təxribatlar təşkil etdiyini deyən politolog bunun təsadüf olmadığını deyib. Mən təsadüf olduğunu düşünmürəm. Erməni hərbiçiləri eyni səhvi təkrar edirlər. Məyər başa düşmürlər, məsələ deyilsə, niyə ikinci dəfə eyni səhvi edirlər, deyə Karaçenko əlavə edib. Və sonda, iyulun 16-sında Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin səhər yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı ehtimalı var. Şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə havanın temperaturu gecə 22-24, gündüz 29-34, Bakıda gecə 22-24, gündüz 32-34 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 750 9 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət gecə 60-70, gündüz 40-45% olacaq. Sabah Azərbaycanın əksər rayonlarında hava şəraiti əsasən yağmursuz olacaq. Lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, ara bir yağış yağacağı, dolu düşəcəyi ehtimalı var. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 22-25, gündüz 31-36, dağlarda gecə 10-15, gündüz 19-24 dərəcə isti olacaq. Abşeron çimərliklərində şimal-qərb küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Dəniz suyunun hərarəti Sumqayıt, Novxanı, Pir Şağın, Nardaran, Bilgəz, Zagulbada 23-24, Türkan, Hövsan, Sahil, Şıx çimərliklərində 24-25 dərəcə isti olacaq. İyulun 16-sında Abşeron yarımadasında meteoroloji amillərin zəif tərəddüdü gözlənilir ki, bu da meteo həssas insanlar üçün əsasən əlverişlidir. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.